Azərbaycan ordusunun əsgəri Əliyev Orxan Ədalət oğlu 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi və Azərbaycanın ərazi bütövlüyünün bərpa olunması üçün başlanan 44 günlük vətən müharibəsində iştirak etmiş və Ağdağ istiqamətində gedən şiddətli döyüşlər zamanı şəhid olmuşdur. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatıldığı və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin 15 iyul 2020-ci il tarixli sərəncamına əsasən Orxan Əliyev ölümündən sonra Vətən uğrunda medal ilə təltif edilmişdir. Şəhidimiz Orxan Əliyev 1991-ci il dekabrın 19-unda Xəzər rayonunun Sağan qəsəbəsində anadan olmuşdur. Ailəli idi. Ədalət və Hüseyn adında iki oğlu yadigar qaldı. Şəhidimiz Xəzər rayonunun Sağan qəsəbəsində də dəfn edilmişdir. Allah şəhidimizə və cəmi şəhidlərimizə rəhmət eləsin. Nərmanov rayonunda yerləşən Teraz 98 restoranında şəhidimizin həyat yoldaşının anası Aziz xanım tərəfindən şəhidimiz Orxan Əliyeva və ümumi şəhidlərimizə ehsan sülhəsi təşkil olunmuşdur. Məclisdə İnkişaf İnternet Televiziyasının rəhbəri Nahid Cavanşiroğlu, İnkişaf İnternet Televiziyasının xüsusi müxbiri Elşən Əliyev, Uğur Medianın rəhbəri Mətanət Akifqızı, Bakı Xəbərim İnternet Televiziyasının təsisçisi və direktoru Lalə Mahmudova, əməkdar məşqçi prezident mükafatçısı Hüseynov ruhi Malikovlu şəhidimizin ailə üzvləri, şəhid ailələri və qəzilərimiz iştirak etmişdilər. İnkişaf TV Elşan Əliyev. Hörmətli izləyicilər, 44 günlük Vətən müharibəsində qəhrəmancasına şəhid olmuş şəhidimiz Əliyev Orxan Ədalət oğlunun adına Bu gün Nərmanov rayonunda yerləşən Terras 98 restoranında şəhidimizin yoldaşının anası Əzizə xanım tərəfindən ehsan sülhəsi təşkil olunmuşdur. İstərdim ki, Əzizə xanım yanımızdadır. Bugünkü gün həm bizim Vətən müharibəsi qəhrəman şəhidlərimiz haqqında danışsın, həm də bugünkü gün bu ehsan sülhəsi